Anamı sağlamasın, başa düşürəm, çox ağır vəziyyətdir. Oğlu noyabr ayından bəri yataqdadır və bir ümidi var mı, yox mu, onu belə bilmir. Tək kişilik bir aşk var. Onun diaqnozu tam olaraq doğrusu bəlli olmadı. Nədir? Amma xahiş edəcəyik, yəni elə onu müalicə edən həkimlərdən, Gəncədəki klinikadan belə Allah görək bunun vəziyyəti nədir? Çünki diaqnozun bilib ona görə yönləndirə bilərik. Onlara xahiş edərək onlar yönləndirərlər bizə diaqnozunu. Keçə olmasa məlumatımız olsun ki, çünki ana gəlib, Samuqdan gəlib, o boyda yol gəlib. Övladları üçün nəsə bir imdad diləməyə gəlib. Çox xahiş edirəm, yalvarıram sizə. Bir tək oğlumdur. 29 yaşına təzə keçib.